Türkiyədə fevralın 6-sında baş verən zəlzələ nəticəsində ölənlərin sayı 4544-ə çatıb. Yeni Sabah az xəbər verir ki, bu barədə Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Təbii fəlakət nəticəsində 26721 nəfər yaralanıb. Ötən gün Türkiyə və Suriyada baş verən silsilə zəlzələlərin nəticələri getdikcə daha da ağırlaşır. Qurbanların ümumi sayı artıq 5000-i ötüb. Çox sayda insanın dağıntılar altında qaldığını nəzərə alsaq, görünür ölənlərin siyahı artmağa davam edəcək. Axar az təbii fəlakətin ikinci gününün təfərrüatını təqdim edir. Bir həftəlik matəm bir gün əvvəl Türkiyə və Suriyada baş verən faciənin miqyasına nə ölkələrin özü, nə də dünya ictimaiyyəti tam qiymət verib. Ötən gündən Türkiyənin cənub-şərqi və Suriyanın şimal-qərbində başlayan zəlzələ dalğası bu gün də davam edir. Onlardan ən güclüsü ölkənin cənub-şərqində qeydə alınıb 5.3 bal. Ölkə prezidenti Rəcəb Tayyib Ərdoğan zəlzələni Respublika üçün 1939-cu ildən bəri ən böyük təbii fəlakət adlandırıb və 7 günlük milli matəm elan edib. Zəlzələ təkcə minlərlə yaşayış binasını deyil, həm də infrastrukturun və mədəni irsin dağılmasına səbəb olub. İmumdünya Səhiyyə Təşkilatının Avropa Fövqəladə Hallar üzrə yüksək səviyyəli əməkdaşı Ketrin Smallwood'un sözlərinə görə, ölənlərin sayı 20000-dən çox ola bilər. Ölkədə hava şəraiti daha da pisləşib. Aktiv siklon səbəbindən, məsələn, Qaziantepdə temperatur gündüzlər təxminən 5 dərəcəyə qədər yüksəlir, gecələr isə sıfıra yaxın və ya daha aşağı olur. Nottingham Trent Universitetinin təbii təhlükələr üzrə eksperti Steven Godby bildirib ki, zəlzələ nəticəsində dağıntılar altında qalanlar donma təhlükəsi ilə üzləşirlər. Belə vəziyyətlərdə insanların çoxu adətən ilk 24-48 saat ərzində sağ qala bilər, lakin soyuq hava bu vaxtı qısaldır. Artıq bir neçə ölkə, Azərbaycan, Rusiya, İsrail, Yaponiya, Özbəkistan zəlzələ bölgələrinə yardım göndərməyə başlayıb. Dünya mediasının reaksiyası zəlzələ xəbərləri qatil fəlakət, yerin yarıldığı gün cəhənnəm zəlzələsi başlıqları ilə dünya mediasında gündəm olub. Wall Street Journal, New York Times, Liberation Times, Guardian, Global Times, La Stampa və s. kimi nüfuzlu media orqanları demək olar ki, əsas diqqətini Türkiyə və Suriyaya yönəldib. Mediada qeyd olunur ki, əgər 45 ölkə Ankaraya yardım təklif edibsə, Suriyanın çağırışına Rusiya reaksiya verib. Bir sıra ölkələr Birləşmiş Ərəb Əmirlikləri, Fransa və Almanya da Suriyaya yardım göstərmək niyyətindədir. Son vəziyyət son məlumatlara görə, Türkiyədə zəlzələ bölgələrinə cəlb edilmiş axtarış xilas etmə heyətinin ümumi sayı 25693 nəfərdir. Nəqliyyat vasitələrinin sayına gəlincə, 360 maşın, 3361 ağır iş texnikası cəlb olunub. Təbii fəlakət bölgəsinə 65 ölkədən 2769 şəxsi heyət göndərilib. Zəlzələ Qaziantep, Şanlıurfa, Diyarbəkir, Adana, Adıyaman, Osmaniyə, Hatay, Kilis və Malatyada 3432 nəfərin ölümünə səbəb olub. 21103 insan xilas edilib. Suriyanın Hələb, Latakiya və Həma şəhərlərində 175 bina dağılıb. 1600-dən çox adam ölüb, 3548 nəfər yaralanıb. Təkcə Həma və Latakiyada yüzlərlə insan hələ də itkin hesab olunur. İmumilikdə isə Türkiyənin cənub-şərqində və Suriyanın şimalında baş verən güclü zəlzələ nəticəsində 23 milyona qədər insan, o cümlədən 5 milyon xüsusilə həssas insan zərər çəkib. Suriyada həm rəsmi Dəməşqin, həm də Azad Suriya ordusunun nəzarətində olan ərazilər zərər görüb. Ölkənin hər iki bölgəsində yüzlərlə insan həlak olub. Hələb şəhərinə isə olduqca ciddi ziyan dəyib. Türkiyənin Qaziantep vilayətində Xıçarlığı dövründə tikilmiş, Roma İmperiyası və Bizans dövründə yenidən inşa edilən tarixi qala zəlzələ nəticəsində dağılıb. Suriyada köhnə şəhərin digər yerləri ilə birlikdə UNESCO-nun ümumdünya irs siyahısına daxil edilmiş Hələb qalasına ziyan dəyib. Türkiyə və Suriyada çox sayda insanın ölümünə səbəb olan dağıdıcı zəlzələ xəbəri kədərlidir. Həlak olanların ailələrinə dərin hüznə başsağlığı verir və yaralananların tezliklə sağalmasını arzulayırıq. Ermənistan kömək etməyə hazırdır.
Asporitka Info haber verir ki, bunu Ermənistan baş naziri Nikol Paşinyan ötən gün Türkiye'de baş veren zelzele ile bağlı paylaşımında bildirib. Elbette ki, Paşinyanın bu açıklaması adi diplomatik etiket kaydalarının ireli gelen beyanatı ve normalde birbirinden uzak, hatta düşman devletlerin başçıları təbii felaketler zamanı adeten bu cür resmi münasibet sergileyirlər. Təkcə onu qeyd etmək kifayətdir ki, hətta Ukrayna kimi öz başı amansız, qanlı müharibəyə qarışan ölkə belə Türkiyəyə yardım etməyə hazır olduğunu bəyan edib. Ancaq real köməyə gəlincə, ilk olaraq Azərbaycan, ardınca isə digər Türk Respublikaları, həmçinin Rusiya, İsrail, ABŞ və digər çoxsaylı ölkələrin xilas edicilər, avadanlıqlar, humanitar yardım və s. göndərməsi təbiidir. Yardıma tələsənlər sırasında Azərbaycan kimi Türkiyə ilə sırf milli kök, qan bağlılığı və humanist səbəblərə dayanan ölkələrlə yanaşı, daha çox siyasi münasibətlər, siyasi maraqlar və s. daha öndə duran ölkələr də var. Ancaq hər halda bu dövlətlərin hər birinə dərin təşəkkür düşür. Ermənistana gəlincə rəsmi münasibət hər nə qədər normal və sivil görünsə də, təəssüf ki, erməni cəmiyyətinin əhəmiyyətli hissəsinin bu təbii fəlakətə, faciəyə münasibəti əsas etibarilə adi bəşəri, insani, sivil dəyərlərdən uzaq, biaburçı dərəcədə anti-humanist səviyyədədir. Erməni Telegram kanallarında, müxtəlif sosial şəbəkə səhifələrində az qala toy bayram edənlər var və belələrinin sayı bu faciəyə adi insani münasibət göstərən, başsağlığı verən ermənilərlə müqayisədə min dəfələrlə çoxdur. Bu cür insanlıqdan məhrum bioloji varlıqların sayı nəinki 3-5 nəfər, hətta yüzlərlə olsaydı dərd yarı idi. Belələri təkcə sosial şəbəkələrdə minlərlə də yox, bəlkə də 10 minlərlə, hətta 100 minlərlədir. Unutmayaq ki, bunlar 1988-ci ildə böyük zəlzələ yaşamış və azı 25 min adam itirmiş bir toplumun təmsilçiləridir. Bununla Türkiyədən, Azərbaycandan güya heyif çıxdıqlarını nümayiş etdirən ermənilər, əslində göstərirlər ki, bu toplumun böyük hissəsini öz hikkəsi, acgözlüyü, xainliyi səbəbindən başına gələn faciələr, məğlubiyyətlər, qırğınlar həmçinin Ermənistanın özündə baş vermiş təbii fəlakətlər qətiyyən ağıllandırmayıb. O da maraqlıdır ki, Türkiyədəki faciədən həzz alan ermənilərin böyük əksəriyyəti Ermənistandan kənarda yaşayanlardır. Bu isə onu göstərir ki, nə Avropa, Qərb təhsili, nə yüksək həyat şəraiti, nə dünya mədəniyyətinə, elminə, ədəbiyyatına çıxış imkanları, nə də digər müasir, sivil insani münasibətlərə şərait yaradan amillər, erməni toplumunun böyük hissəsinin mədəni səviyyəsini qətiyyən qaldırmayıb. Onların beynindəki Türkiyəyə, Azərbaycana qarşı vəhşilik səviyyəsində nifrəti, düşmənçilik qatını yara bilməyib. Yəni bunlar əsrlər boyu necə gəliblərsə, elə də gedirlər. Ermənistana gəlincə isə oradakıları hazırda daha çox düşündürən və qorxudan bu zəlzələnin Ermənistan ərazisinə qədər gəlib çatması, yaxud burada təkrarlanması perspektividir.